meşələrdə ac qalmaq olmaz. Özünə fikir verən iki insan da bura girə bilər. Gün yeni başlayır. Buludlar göy üzünə bəzək vurur. Çölçülər isə yenə yol üstədilər. Yol onları ağışına alıb aparır. Hər dəfə yolçuluğun hardan başlayıb, harda bitdiyinin fərqinə varmadan davam edir çöl adamı. Yaxşı dostla uzun yolun ömrü qısa olur deyirlər axı. Yəni, yoldaşın yaxşıdırsa, uzun demək yoluna. Bizim çöl adamının yol yoldaşı isə sizsiz. Elə ona görədir ki, yolun uzunluğu, qısalığı, təhlükəsi, enişi yoxuşu onu qorxutmur. Odur ki, yolun ucu bizdən, ayağın gücü çöl adamından. Bu dəfə o, Zaqatalanın zəngin meşəsinin qonağıdır. Qədim Paşan kəndinin qeyri-adi, qocaman ağaclarla məşhur meşəsindəyik. Salam dostlar. Biz hal-hazırda Zaqatala rayonunda yerləşirik. Gəlib çatmışıq bura. Və rayona gedəndə bizim diqqətimizi bir söz cəlb elədi. Paşan kəndi. Və saxlayıb yolda mən insanlardan soruşdum ki, bu Paşan nə olan yerdir? Dedilər, Paşanda, kəndin yanında yaxşı bir Paşan meşəsi var. Çox maraqlı meşədir. Dedilər, hər yer qoz ağaçları ilə örtülüdür. Mən də bir çölçü olaraq çox diqqətimi cəlb elədi. Dedim, gedim bir Paşan meşəsinə də baş çəkim. Və elə ilk girişdən mən diqqətimi, bax, bu ağaca yapışan bu həmişə yaşıl ağac cəlb elədi. Deməli, quru ağacın gövdəsinə yapışıbdır. Və çox gözəl bir mənzərə var burada. Hətta ağacın bir böyük hissəsi yıxılıb yerə, həmin, bax, bu yaşıl. Bax, bu yaşıl ağaçların hesabına görürsünüz, bu ağaç gövdəsi qalıbdır. Niyə bunu misal çəkdim? Mən həmişə meşədə oldum, dağda oldum, harada oluramsa olsun, hansısa bir ağacın forması, ya hansısa bitkini, tanımadığım bitki, ya mənə maraqlı gələn bir bitki görəndə, mən həmişə gəlib o bitki haqqında, ya o ağac haqqında bir çalışan kimi ətraflı məlumat toplayıb və sizə çatdırım. Bax, bu ağac haqqında, bu yapışqan haqqında mən sizə çox danışmışam. Bax, görürsünüz, ağacın böyüklüyü, bu dağı da qırılıqdır. Hətta o düşmür. Qıraqdan baxanda elə bir mənzərə yaranır ki, elə bil bu ağacın özüdür həmişə yaşıl. Amma elə deyil. Bu ağac çox köhnə bir ağacdır və sınıb bu həmişə yaşılın hesabına bu qurumuş budaq da, böyük gövdə də hətta yıxılmayıb yerə. Mən çox, nəyə görə çox xoşum gəldi bundan? Çünki burada mən bunun böyük bir hissəsini görürəm, gövdəsini. Baxın, təxminən bir bel, belə deyək də, belin sapı qədər böyük yoğunluğu var. Və onun hesabına, hətta mən sizə bir söz deyim, bunun üstünə indi çıxsam da heç də inanmıram ki, bu ağac sına bilər. Orada iki dənə də ağac mənim diqqətini çəkdi. Çünki ağacın demək olar ki, gövdə hissəsi yoxdur. Amma iç hissəsi quruyubdur, yəni tökülür. Burada bir atalar misalı yadıma düşür. Deyir, qurt ağacı həmişə içindən yeyir. Çünki ağacın ən
belə deyək, yumşaq hissəsi onun gövdə hissəsidir. O ağac meşə ağacıdır. O qaraqaş nəslinə aid olan bir ağacdır. Amma mən inanmıram ki, o ağaca kimsə zədə yetiribdir. Ağac sadəcə olaraq yaşlı olmağından başlayıb gövdə hissəsi qurumağa. Nəyə görə bu ağac, bax, uzaqdan mənə özünə cəlb elədi. Həqiqətən də mən yalançı olaram, deyə bilmərəm bu ağacın neçə yaşı var. Amma içəri hissəsindən hətta bu ağac, o qurumuş ağaclarda yaranan göbələklər yaradıbdır. Bax, bu ağacın içində mən girdim, bax, bu formada. Məndən başqa hələ bura, deyim ki, yaxşı belə də özünə fikir verən İki insan da bura girə bilər. Və bu ağacı hal-hazırda saxlayan, bax, bunun bu qabıq hissəsidir. Çox həddindən artıb, bax, baxın qabığın qalınlığına. Əgər bunun, belə deyək də, qabığı belə güclü olmasaydı, güclü küləklər nəticəsində bu ağac yerə aşa bilərdi. Bu bizim Paşam meşəsinə İlk gəlişimizdir və biz bilmirik qabaqda nələr var, amma eşitdiyimə görə burada maraqlı ağaclar var. Paşan kəndinin bəzəyi bu meşə, meşənin bəzəyi isə bu qocaman və heyrətamiz ağaclardır. Belə böyük ərazidə yarpaqlarını tökmüş ağacların səssizliyi ətrafa başqa bir ahəng gətirib. Bu ahəngdarlıq insanı tamam başqa duyğulara kökləyir. Az-az rast gəlinən ağacların, təkəmseyrək quru otların ortasında hisslər müxtəlifdir, əvəzsizdir. Çöl adamı yenə yoluna davam edir. Bu dəfə o, Paşan meşəsinin dərinliyinə doğru hərəkət edir. Dərinliyə doğru irəlilədikcə, meşənin sükutu sanki pozulur.
Paşam meşəsinin lap dərinliyinə gəlmişik. Buradan belə maşın yolu yoxdur. Onun üçün də mən istəyirəm bu meşəni gəzim və yadımdan çıxdı bayaq sizə qeyd edeyim ki, yerli cəmaatdan soruşanda bu Paşam meşəsinin ən böyük özəlliklərindən mənim üçün nə maraqlı ola bilər? Onlar mənə dedilər ki, Paşam meşəsində bir alban məbədi var. O alban məbədi nə formadadır, böyükdür, balacadır, gözəldir, uçubdur, ya dağılıbdır, durur, bilmirik. Biz indi bələdçi olmadığı üçün bilmirik o haradadır. No, təxmini dedilər ki, siz gedəsiniz maşın yolu qutaranda və orada biraz gəzsəz, həmin o alban məbədini tapa bilərsiniz. Onun üçün mən yəqin ki, bel çantamı götürmərəm, o məşhur ağacımı götürüb, çıxıram burada gəzim görüm, o məbəd deyirlər, o məbəd haradadır və mənim üçün bir balaca çətindir, çünki bələdçim yoxdur. Çox vaxtlar tanımadığım yerə mən çalışıram, özümlə bələdçi götürüm. Neysə, biz çöldəyik. Hətta burada deyəsən qoz da var. Yağış vurub çürüdüb. Bura biraz yaşayış məntəqəsindən aralı olduğu üçün burada, baxın, çoxlu qoz qabıqları var. Bax, bir dənə də. Baxın, buradan belə qərara gəlmək olar ki, burada çoxlu sayda burada xeyli qoz yığmaq olar. Çoxlu sayda dələ yaşayır. Mən ona 100% əminəm, çünki əsasən, bax, bunu meşədə dələlər, harada ki, qoz ya fıstıq ağacı olur. Bax, bunu da tapmışam, görüm. Bunu görürsünüz, su və qar vurmaqdan bunlar bu formada xarab olurlar. Burada həddindən artıq da qoz. Baxın, bir dənə də var. Mən inanıram ki, bir dənə heç olmasa yemək üçün tapdım. Baxın, bax, Paşam meşəsindən tapdığım qoz, bax. Mən həmişə deyirəm ki, bizim meşələrdə ac qalmaq olmaz. Yazda da, payızda da, qışda da. Həmişə bizim bu Azərbaycanın meşəliklərində yeməyə nəyə çatmaq olar. Çox dadlıcı. Elə bil, bu dəqiqə düşüb üstündən. Ekranın bu biri tayında qoz ağacları ilə zəngin Paşan meşəsindəki bu mənzərəni seyredənlər sözsüz ki, indi orada olmaq arzusundadılar. O zövqü canlı olaraq hiss etmək, yaşamaq istəyirlər. Meşədə yeridikcə eşidilən ayaq izləri insanı özündən alıb başqa bir dünyaya aparır. Bu dünyada həm dincilik var, həm xatirələr, həm də xoş duyğular. Nəyə görə gəldim, diyandım bax burada, həmin bax bu böyük qoz ağacının yanında. Yəqin ki, profesional turistlər bunu bilir, bilmirlərsə də bilsinlər. Yəni, ömrünü, gününü bu meşələrə həsr eləmiş, yay aylarında, belə deyək də, pikniklərə çıxan, ya gəzməyə çıxan hər bir təbiət sevər bunu bilməmiş olmaz. Nəyə görə bu mamırın yanında diyandım? Bu mamırın açıqlaması var. Çünki, əsasən günəşli havada meşəyə girəndə, İlk növbədə meşədə azmamaq üçün günəşin çıxma və batma yerini dəqiqləşdirmək lazımdır. Yox, əgər siz meşədə olan vaxtı görürsünüz ki, gün batdı ya belə deyək də, bulud günəşin qabağını aldı və siz meşədən çıxa bilmirsiniz. Onun üçün də yaxınlaşmaq lazımdır.
meşənin əsasən dərinliklərində olan yerində ağaca və o ağaca diqqət yetirmək lazımdır. Əsasən nəyə? Bax bu mamırlara. Bu nəyə görə bu mamıra diqqət yetirmək lazımdır? Meşədə ağacların əsasən şimal hissəsində olur bu mamırlar. Və siz bu ağaca baxmaqla, bax diqqətlə baxın, ağacın bu hissəsində, şimal hissəsində mamır var. Amma cənub hissəsi tərtəmizdir. Və bu ağaca baxmaqla siz aydınlaşdıra bilərsiniz və özünüz də gəldiyiniz yolu tapmaq üçün mamırlı hissəni şimal və mamır olmayan hissəsi cənubdur. Ona görə də buna çoxlu diqqət yetirmək lazımdır. Deyilə deyək də, qağaylar dənizçinin yol göstərəni olduğu kimi, mamırlar da meşədə turistin yol göstərənidir. Biz çöldəyik. Hündür, yoğun gövdəli, mamırlı ağaclar ruha bir dincliyi gətirir. İnsanı daxilən sakitləşdirir. Çöl adamı da heyrətamiz gözəlliklə ruhunu qidalandıraraq yoluna davam edir. Xüsusi sponsor Baxel təqdim edir. Baxelin sürəti hədləri aşan internetdir. Sürət gücdür, sürət dinamikadır, sürət enerjidir. Elə bir insan tapılmaz ki, sürəti xoşlamasın. Siz də Baxelin sürətli internetini öz telefonlarınızda və planşetlərinizdə hiss edə bilərsiniz. Baxel smartphone və planşetlər üçün sərfəli internet paketini təqdim edir. Təsəvvür edin, gündəlik internet cəmi 10 qəpiyə. Əlavə məlumat üçün www.baxel.com saytına daxil olun. Deyəsən, çör adamı artıq axtardığını tapıb. Orada nəsə görürəm. Gəlsən, bu məbədin elə yanındakı... Yox, burada başqa bir şey yoxdur. Maraqlıdır da, baxaq görək nədir. Burada yazılır ki, Alban abidəsi 4-cü, 5-ci əsrə aid Paşam meşəsi. Deməli, deyəsən elə məbəd budur. Amma çox balacadır. Mən bir şey çatmır. Bax, bu meşənin bu dərinliklərində, burada yaxınlarda bir yaşayış məntəqəsi yox. Nə məqsədlə bunu burada tikiblər? Kimin üçün tikiblər? Ola bilər ki, burdan hansısa vaxtında yol keçib, çünki burdan Balakən zonası var, bizdən sonra Zakatalan, Balakən. Ola bilər yol üstü tikiblər qədim o Albanlar. Amma burada da eyni ilə tikinti materiallarına baxanda başqa Alban məbədlərində ya 4-cü, 5-ci əsrə aid olunmuş bütün tikintilərdə istifadə olunmuş materiallardan da burada istifadə olunur. Zakatalanı abidələr məskəni adlandırsaq, səhv etmərik. Burada qədim Alban tayfalarının qoyduğu izlərdən başlayaraq, bu günümüzə qədər mövcud olan abidələr öz unikallığı ilə fərqlənir. Zakatalada Alban tayfalarının yaşadığını sübut edən abidələr rayon mərkəzinin içərisində və sahil boyu səpələnib. Burada çox maraqlı dəliklər var. Burada da eyni ilə küpə oxşayan dəlikdir. Onun böyründə burada nəysə... Bəli, saxsıdandır, bu küp olubdur. Bunu nə vaxtsa sındırıblar və baş aşağı olubdur bu. Çünki, bax, fikir verin,
Mən, bax, səsi də çıxır. Bu küp səsidir. Küp, bax, bu, həmin bu, belə deyək də, məbədin divarına yerləşdirilir və burada da eyni ilə. Burada çox maraqlıdır. Maraq burada nədən ibarətdir? Bu iki hissəyə ayrılır. Bax, mən durduğum hissə çox, bir az, təxminən 40 cm bu baş hissədən böyükdür. Və burada bir balaca aval divar var. Deməli, buraya yaxınlaşanda diqqətimi, bax, bu aşmış, yəni bunu heç kim kəsmirdi. Öz-özünə aşmış bir ağac cəlb elədi məni. Və yaxşı ki, bu ağac uçanda bu məbədə xətər yetirmişdi. Məbəd olduğu kimi də qalıbdı və başqa bir tərəfdən, bu yaxınlıqda heç bir çay, yəni ki, nə üçün çay? Çünki bu da çay daşlarından və çay qumundan tikilmiş, əhəng məhlulundan tikilmiş bir tikilidir və o vaxtlar 4-cü əsrdə deməli bu daşları bura hansı yollansa gətiriblər. Məbədin uzunluğu hardasa 5 metr və eni 3 metr, 3 metr yarımdır. Və burada heç bir başqa materialdan yuxarı hissəsində bir balaca istifadə olunubdur. Burada diqqətimi cəlb elədi bir iki yerdə. İstifadə olunubdur kərpiç. Amma qalan hamısı əsasən çay daşlarından. Künc hissələri böyük daşlardan, qalan hissələri isə balaca daşlardan. Burada da əhəng məhlulundan və çox möhkəm bir məhluldur. Belə bir binanı tikmək bilik və qabiliyyət tələb eləyir. Çöl adamı yenə yoluna davam edir. Yollarda öz izini qoya-qoya gedir. İndi onun yolu haradır, hansı məkanadır, bunu birazdan biləcəksiniz. Həmişə biz bu Qaxsaqatala bölgələrinə gələndə yolun qırağında gözəl bir dağın başında bir dənə məbəd görürük. Kilsədir ya nədir bilmirəm, hələ bilmirəm olmamışıq orada. Hətta tamaşaçılarımızdan bəziləri bizə sosial şəbəkələrdə yazırlar ki, nəyə görə siz onu çəkib bizə göstərmirsiniz? Mən düzün deyim ki, bizim özümüzə də çox maraqlı oldu. Biz istədik ki, bu günləri Zaqatala ilə Qaxın ərazisində olan Alban məbədlərini birləşdirib bir səyahətimizdə sizə göstərək. Və indi biz gəldik bura. Burada həddindən artıq çoxlu qar var. Biz maşını burada saxlayırıq. Bilirsiniz ki, bu maşın bizi
Azərbaycanın bütün bölgələrində gəzdirir. Heç bir yerdə bizə əziyyət vermir. Onun üçün də maşını burada qoyuruq, maşın biraz dincəlsin, amma biz özümüz qalxırıq həmin o məbədə. Qardan sonra özünüz bilirsiniz ki, hava çox təmiz olur. Mənim də bu təmiz havada gəzməkdən həddindən artıq çox xoşum gəlir. Bəzən səyahətlərində dostlar mənə sual verir ki, bəs bir belə gəzirsən, yorulmursan, mən onları başa salmağa çalışam ki, nə qədər çox gəzsən, bir o qədər də çox gəzmək istəyirsən. Çünki oturaq həyat İnsan orqanizminə çox ziyandır, hər tərəfli gəzmək lazımdır. Azərbaycanın bu hər bölgəsinin özünə məxsus havası var və bizim ciyərlərimiz həmin o havaların hamısından nəfəs almalıdır. Ona görə də hansı bölgədə olursa olsun, biz öyrəşmişik, komandamız öyrəşib və biz xəstələnmirik. Meşəyə düşsək, o meşədən çıxmağı da bilirik. Özümüzə yemək pişirməyi də hətta lazım olsa qonaq çağıra bilərik. Bax, indi gəzirik, düz hündürə qalxırıq. Amma deyəsən, məndən əvvəl burada ya çaqqal mı, ya tülkü mü nəyəsə gedib, çünki onların izlərini görürəm. Qarlı yollarda öz cığırını açıb, yoluna davam edir çöl adamı. Yolu Alban mədəniyyətinin tarixi izlərindən olan Kümrük məbədinədir. Tarixin ölkəmiz həm də dini tolerantlıq ənənələrini yaşadan ölkələrdən hesab olunur. Bunun ən yaxşı göstəricilərindən biri də müxtəlif bölgələrimizdə yerləşən ayrı-ayrı dinlərə aid qədim abidələrin, məbədlərin həm dövlət, həm də cəmiyyət tərəfindən yüksək səviyyədə qorunmasıdır. Həm paytaxtımızda, həm də bölgələrdə məscidlər, kilsələr, sinagoglar fəaliyyət göstərir ki, bunların sayını uzatmaqla bitməz. Amma tarixən bunların hamısından daha qədim olan məbədlərimizin Albanlardan qalma abidələrində sayı az deyil. Tarix etibarilə bu abidələr Azərbaycanın nə qədər qədim bir tarixə malik olduğunu sübut etməklə yanaşı, həm də ölkəmizin tolerantlıq dərəcəsinin üstün göstəricisi kimi dəyərlidir. Bu Alban abidələri, yəni qədim kilsələr, məbəd kompleksləri ölkəmizin daha çox şimal-qərb hissəsində Oğuz, Qəbələ, Şəki, Qax, Zaqatala, Balakən rayonlarında geniş yayılıb. Zaqatalada da qədim Albanlar özlərindən sonra bir sıra abidələr qoyub gediblər. Çöl adamının bu dəfəki səyahəti bu abidələrə həsr olunub. Deməli, bu məbəd 1-ci, 3-cü əsrlərdə qədim Alban məbədi, Kürmüş məbədidir. Bu məbəd Şəki-Qax yolunun sağ tərəfində, dağın üzərində tikilibdir. Mən məbədə hətta yaxınlaşanda bunun o möhtəşəmliyin, gözəlliyini hiss elədim. Çünki həqiqətən də çox gözəl bir məbəddir. Baxmayaraq ki, belə deyək ki, 3-cü əsrdə, 1-ci, 3-cü əsrdə tikilibdir. Amma bu məbəd olduğu formasını saxlayıbdır.
bu məbədin içində olanda mənim diqqətimi bax bunun o gözəl tikilmə üslubu cəlb elədi özünə. Diqqət yetirsək burada həqiqətən də 1-ci-3-cü əsrdə bu formada, yəni belə çox gözəl kupol formasında, yəni belə bir binanı tikmək həqiqətən də böyük bilik və qabiliyyət tələb eləyir. Ölkə əhəmiyyətli Kürmük məbədi 1892-ci ildə Çar Rusiyası tərəfindən 1-3-cü əsrə aid Alban kilsəsinin bazası əsasında Rus kilsəsi kimi bərpa edilib. Buna baxmayaraq, Alban kilsəsinin qalıqları ətrafda açıq-aydın nəzərə çarpır. Yerli əhali tərəfindən ziyarətgah kimi qəbul edilən və bir neçə il öncə təmir olunmuş kilsəyə ildə 2 dəfə, may və noyabr aylarında dini mərasim keçirmək üçün insanlar toplaşır. Qax rayonundakı təpələrdən birində yerləşən məbəd erkən orta əsr Alban məbədlərindən biridir və öz adını eyni adlı çaydan götürüb. Kürmük sözünün mənasını iki sözün birləşməsi kimi izah edirlər. Kür, azğın, dəlisov və muq Hun tayfalarından birinin adıdır. Bəli, Zaqatala çox millətli rayondur. Burada 26 millətin nümayəndəsi yaşayır. Ölkəmizdə aparılan tolerantlıq siyasətinin nəticəsidir ki, buradakı xalqlar qarşılıqlı anlaşma şəraitində yaşayırlar. Mövcud olan tarixi abidələr də bunun gözəl nümunəsidir. Tarixdə iz qoyan bu yerlərdə bizim çöl adamı da öz cığırını açıb gedir. Xüsusi sponsor Baxel təqdim edir. Baxelin sürəti hədləri aşan internetdir. Sürət gücdür, sürət dinamikadır, sürət enerjidir. Elə bir insan tapılmaz ki, sürəti xoşlamasın. Siz də Baxelin sürətli internetini öz telefonlarınızda və planşetlərinizdə hiss edə bilərsiniz. Baxel smartphone və planşetlər üçün sərfəli internet paketini təqdim edir. Təsəvvür edin, gündəlik internet cəmi 10 qəpiyə. Əlavə məlumat üçün www.baxel.com saytına daxil olun. We'll be right back.
təbiətin qoynunda ocaq qalayıb, ondan zövq almayan çox az adam tapılar. Bizim çöl adamı da elə indi bu xoş hissi həm özü yaşayacaq, həm də bizə yaşadacaq. Ocaq çatıb qazan asan çöl adamı öz dəsturu ilə hazırladığı yeməklə aclığını az da olsa yatıracaq. Əllərini qarla təmizləyib iş başına keçəcək. Əziz dostlar, həmişə olduğu kimi biz hər səyahətimizin axırında nəsə bir yemək hazırlayırıq. Bugünkü yeməyimiz daha çox turistlər üçün maraqlı olacaq. Çünki onlar istəyər ki, bu turist səfərləri vaxtı, səyahətləri vaxtı hansısa bir belə dadlı bir yemək hazırlasınlar ki, qoyun ətindən yox, mal ətindən. Və bu yeməyimizi hazırlamaqda məqsəd turistləri bu belə bir qazandan çadır yanında yemək hazırlamağı öyrətmək və onları bəlkə də bilirlər. Amma bu, yəni mənim özüm fikirləşdiyim bir reseptdir. Düzü ad da bilmirəm, nə deyim buna. Yəni bunun üçün mən nə edirəm? Bunu çox hazırlamışam. Bunun üçün əsasən mən götürürəm 1 kilo mal əti. Yaxşı sümüklü olsa daha yaxşı olar. Acıqa, yəni bu acılı olsa daha yaxşı olar. Duz, bir baş sarımsaq və 2 soğan. Ondan əlavə, təzə pomidor da olar, ya da bax, bu formada pomidordan istifadə eləmək olar. Yəqin hamınız fikirləşirsiniz ki, mən indi başlayacağım əti doğramağa. Xeyr, mən əti doğramıram. Mən əti gördüyünüz bax, bu formada, bax, bu formada qoyuram qazana. Sonra başlayıram yavaş-yavaş özüm üçün soğanı təmizləməyə, sarımsağı təmizləməyə və yeməyimizin hazır olması üçün nə lazımdırsa həmin o ərzaqlarla məşğul olmağa. Bu ətin yaşlı yazavanlığından asılı olaraq biz təxminən 1 saat qaynamağa başlayır və 1 saat müddətində bizim yemək hazır olmalıdır. Əgər təzə ətdirsə, yəni biz bunu təzə ət aldıq, əgər ət təzə ətdirsə, lazım deyil o ətin. Hətta bu qazanda belə pişirəndə kəpin də yığmaq, yəni köpüyün yığmaq lazım deyil, çünki təzə ət o dərəcədə köpük vermir və versə də hamısı ətin tərkibində olan məhsuldur. İndi mən ocağımıza biraz odun atım. Odunlar da gördüyünüz kimi hamısını burada meşədən quru odunlar götürdük. Ocağımızı biraz gücləndiririk. Çünki biz bura dincəlməyə gəlməmişik. Biz bura çəkilişə gəlmişik və 2 gündür buradayıq. Həddindən artıq yorulmuşuq. Onun üçün də biz istəyirik ki, bizim yeməyimiz bir balaca tez bişsin. Deməli, ətimiz qaynayır, soğanlarımızı atırıq bura. Sonra sarımsaqları yaxşı olduğu üçün əzib də atmaq olar, 2 yerə də bölüb atmaq olur. Təxminən bir bankanın yarısından acıqa əlavə eləyirik. Həmin bura.
pomidorun suyunu da əlavə eləmək olur və pomidor. Təxminən böyük pomidor olanda belə bir 1 kilo ətə harasa 4 dənə pomidor əlavə eləmək lazımdır. Amma burada pomidorlarımız balaca olduğu üçün və neynirik? Biz bir balaca duz əlavə eləyirik. Nəyə görə bir balaca? Çünki bizim o acıqan tərkibində xeyli duz var, onu da nəzərə almaq lazımdır. Həmən bir balaca əlavə eləyirəm, sonra dadına baxıram. Lazım olsa yenə də duz əlavə eləyəcəm. İlk növbədə biz çalışacaq oradan həmin o pişirdiyimiz əti çıxardaq. Qoyuruq bax bura. Bax bu qaydada. Biz qaşığımız olmaq üçün adi belə bir boş qabı götürürük. Bundan qaşığa oxşar bir çömçü hazırlayırıq və yeməyimizdən götürüb tökürük həmin bura. Mən bunun dadına baxmaq istəyirəm, görüm dadı nətərdir. Ocaq qırağında ləzzət eləyir. İndi başlayacağım tərifləməyə. Deyərsiniz ki, biz dadına baxmamışıq. Amma mən tərifləyəcəm, çünki həqiqətən də dadlıdır. Çox dadlıdır. Nəyə görə? Deməli, bir kilo ətdən həm biz yemək pişirdik, su pişirdik, həm də ikinci ət də ala pişir. Baxın. Bəzən gedirik, gedirik, gedirik və kör təbii getdiyimiz yolun sonuna çatanda istiqamətin səhv olduğunu hiss edirik. Onda da artıq çox gec olur. Ona görə də həmişə özünüzə düzgün bələdçi seçin ki, sizi mənzil başına çatdıra bilsin. Çöl adamı ən doğru seçiminiz ola bilər.